Salam, Azərbaycan dilində xəbərlər proqramı Muambinin 12.00 olan buraxılışı efirdədir. Studiyada Leyla Kübarovada. Ukraynalı hərbiçilər Rusiya işğalçı qüvvələrinin artilleriyadakı əhəmiyyətli üstünlüyü səbəbindən Severodonetsk şəhərinə geri çəkiliblər. Bu barədə Lugansk Regional Hərbi Administrasiyasının rəhbəri Sergey Qaydayı bildirir. Şəhərin küçələrində isə intensiv döyüşlər gedir. Ukrayna ordusunun baş qərargahının məlumatından görə Rusiya işğalçılar Ukrayna silahlı qüvvələrini mühasirə almağa və təchizatı dəyişməyə çalışırlar. Yayılan məlumatlarda Severodonetskda Azot kompleksinin ərazisinin yenidən bombardıman edildiyi bildirilir. Mülki şəxslər hələ də kompleksin sığınacağındadırlar. Rusiya işğalçı qüvvələri Ukraynanın Baxmut şəhərinə hava zərbəsi endiriblər. Donetsk vilayətindəki şəhər davamlı olaraq bombardıman edilir. Şəhərin bir neçə yerində isə yanğın qeydə alınıb. İşğalçıların əsas taktiki məqsədi dəyişməyib, onlar Severodonetska təzyiq göstərirlər. Şəhərdə faktiki olaraq hər bir metr uğrunda şiddətli döyüşlər davam edir. Bu barədə Ukrayna Prezidenti Volodymyr Zelenski video müraciətinə bildirib. Prezidentin sözlərinə görə həmçin Lisiçansk, Baxmut və Slavyansk istiqamətlərində də Rusiya işğalçı qüvvələri ilə aktiv döyüş əməliyyatları aparılır. Zelenski bildirib ki, Rus generallar öz xalqına artıq ət kimi baxır. Buna görə də Rusiya bu ay xeyli canlı qüvvə etkisi yaşayacaq. Cəbhənin uzunluğu 2450 kilometrdir, 1105 kilometrdə aktiv döyüş əməliyyatları gedir. Bu barədə Ukrayna Silahlı Qüvvələrinin baş komandanı Valeri Zaloşni, ABŞ ordusunun Birləşmiş Qərargah Rəislər Komitəsi rəhbəri Mark Milli ilə söhbətdən sonra bildirib. Zaloşni, Rusiya işğalçı qüvvələrinin atəş qabiliyyətinin Ukrayna ordusunun vasitələrindən 10 dəfə çox olduğunu, lakin mövqələrin qorunub saxlandığını bildirib. Tesalonik'da Gərbi Balkanları Avropa gələcəyi vəd etdik. Bəziləri uğur qazanacaq, bəziləri isə qazana bilməyəcək. Bu barədə Avropa İttifaqının Xarici Fəaliyyət Xidmətinin rəhbəri Joseph Borrell Avropa İttifaqının rəsmi jurnalına verdiyi müsahibəsinə bildirib. Ukraynanın Avropa İttifaqına özülüyünü dəstəkləyib dəstəkləməməsi ilə əlaqədar ünvanlanan suala Borrell cavabında bildirib ki, Ukrayna Avropa mədəniyyətidir və Avropa İttifaqı genişlənə bilər. Ukrayna Rusiyanın təcavüzündən əvvəl öz dəyərləri, mədəniyyəti və tarixi ilə bir gün islahatları yolu ilə Avropaya qoşulmağa hazırlaşırdı, deyə Borrell qeyd edib. Avropa İttifaqının qərarının yaxşılaşması ilə birlikdə ölkədə siyasi narahatlıqlar artır. Gözləntilər fərqlidir. Müxalifətin bir hissəsi geridə qalmış bu 10 gün ərzində hakimiyyəti konkret addımlar atmağa çağırır. Statusun müəyyən şərtlərlə veriləcəyinə dair proqnozlar verilir. Mişelin sənədin bərpasını və onun şərtlərini yerinə yetirilməsi müxalifət vacib məsələlərdən biri hesab edir. Hakimiyyət oponentlərində dediyi kimi hakim komandanın açıqlamaları Gürcüstan Avropa kursundan uzaqlaşdığını bir daha təsdiqləyir. Bu sizi 12.00 üçün çatdıracağım son xəbəridir. Sizinlə 15.00 kimi sağolaşıram. Sağ olun, salamat qalın.